Ya Allah, salam aleykum. Şəmkir maşın satışı 313 səhifənin daimi sakinləri. Hər birinizi salamlayıram. Gününüz uğurlu, bərəkətli olsun. Gördüyünüz kimi qara Pandera, yəni Nissan Sunny satışa çıxır. Səhifəmizə müraciət eləyib. Maşın 2008-ci il 1.6 avtomat. Qətiyyən udarı yox, dəyişəni yox. Bildiyiniz zavod maşındır. Çöldən çölə rənglənib, daxili tamamilə bez kraskadır. Motor kapli yağ yemir, karovka super, gecikmə yoxdur. Qranatları səs eləmir, xodovu sistemi sıfırdan yığılıb. Salon çox ideal vəziyyətdədir. Cəmi 290 min probyekti var. Monitor, arxa görüntü kamera, yaddaş güzgüsü ilə. Maşının salonu çox svejidir. Üzlüklə üzlüklənibdir. Maşın 12.500 manata deyilir. Real alıcıya endirim var. Sahibinin əlaqə nömrəsi videonun sonunda deyilir. Zəhmət olmasa sona kimi baxın. Maşının Tex Motor sığortası 10 aydır. Maşın 10 ay 10 ildir bir sahibindədir. Maşının kraskası gördüyünüz kimi çox əla vəziyyətdədir. Parlovkaya belə ehtiyac yoxdur. Hər bir şey işlək vəziyyətdə. 4 dənə podium, 4-ü də işləyir. Avtomat karovkadır, mexanikinə kimi işləyir. Təkərlərin 4-ü də gördüyünüz kimi təptəzə zavod diskləri ilə bir yerdə. Maşının heç bir rasxodu yoxdur. Maşının da motorxanasını görürsüz, gül kimi tərtəmiz. Yağ axıdan yağ tökən yeri yoxdur. Akkumulyatorı təzədir. Maşın bir sözlə 2008-in bildiyiniz tam zavodudur. Heç bir dəyişən detalı, vurğudarı yoxdur. 2008 1.6 avtomat. Çox ekonom maşındır. Bunu bilənlər bilir. Deməyə ehtiyac yoxdur. Bunu sürənlər bilir. Maşının hər bir şeyi işlək vəziyyət. Bütün aynalar kurqaboy, arxa, böyür, qabaq hamısı zavoddur. Maşın 12.500 manata təklif olunur. Real alıcıya sahibi tərəfindən endirim var. Zəhmət olmasa əlaqə saxlayanda sahibinin əlaqə nömrəsini yığın. Sahibinin əlaqə nömrəsi 050 212 0657 050 212 0657. Maşın bildiyiniz həqiqətən çox sveji, qapılan araları, stoykalar, motorxana, bagajın içi hər birisi bez kraskadır. Çöldən çölə rənglənibdir. Öz zövqünə uyğun olaraq maşın tam ideal vəziyyətdədir. 2008 1.6 avtomat. Bunu çox tərifə ehtiyac yoxdur. Bunu bilənlər bilir. Bu maşın Azərbaycanda öz sözünü demiş maşınlardandır. Kimin də maşın satmağa ehtiyacı olsa bizə müraciət eləyə bilər. 2008-in Nissan Sunny-si 12.500 manata, sahibinin əlaqə nömrəsi 050 212 06 57.